Qax rayonundan ötən gün maraqlı bir xəbər gəldi. Xəbər nədən ibarət idi? Təbii ki, Böyük Qafqaz dağlarına artıq ilk qarın yağması ilə bağlı. Çox maraqlıdır. Sentyabr ayının ikinci 10 günlüyünü yaşamağımıza baxmayaraq, hələ payız fəslinin də gəlməsinə baxmayaraq, amma artıq biz qışı hiss eləyirik. Yay bitməyib, amma qış demək olar ki, qapımızın astanasındadır. Çox maraqlı bir materialımız var, birlikdə izləyək. Şimal-qərb bölgəsində bir neçə gündür davam edən qeyri-sabit hava şəraiti nəticəsində Qax rayonunun İlisu kəndi ərazisində hündür dağların zirvələrinə qar yağıb. Kənd sakinlərinin sözlərinə görə hazırda ən yüksək nöqtələrdə qarın qalınlığı 10 santimetrə qədərdir. Dağlara yağan qar rayonun yüksək dağ kəndlərində havanın temperaturunu da aşağı salıb. Əməkdaşımız qarın düşdüyü dağlara yaxın olan ərazilərə gedib və bir neçə saatlik müşahidədən sonra dağların zirvələrində olan ağ örpəyi çəkə bilib. Kənd sakinləri bildirir ki, artıq bir neçə gündür dağların başı qarlıdır. Ancaq zirvələrdə qatı duman olduğundan bunu gözlə görmək hər dəfə mümkün olmur deyə 85 yaşlı İlsu kənd sakini bildirib. Dağların başı yarıdan yuxarısı qardır. Heç olmasa bir 10 santim qar orada var. Əvvəllər də bundan bir 20 il qabağında təxmini yazma gəlir 18-i sentyabrda qar yağmışdı. Bundan bir 20 il qabağı. Dağa yoxsa kəndə? Kəndə yağmışdı, kəndə yağmışdı. Amma son illərdə belə bu kimi tez qar hələ-hələ gəlmişdi. Qax rayonunun Ucqardağ kəndi olan İlisu kəndini əhatə edən dağ zirvələri ağ örpəyə bürünüb. Rayon sakinləri bu ərazinin dəniz səviyyəsindən yüksək olduğunu, qış gəlməmiş bu yerlərə qarın yağdığını və indidən artıq qış tədarüklərini gördüklərini söyləyirlər. Sakinlər tarixən oktyabr və noyabr aylarında qarın yağmasını müşahidə etdiklərini, ancaq sentyabr ayı üçün bu hadisənin gözlənən olmadığını qeyd edirlər. Qeyd edək ki, Qax rayonunun İlisu kəndi dəniz səviyyəsindən 1400 metr yüksəklikdə yerləşir. Qarın yağdığı dağ zirvələri isə dəniz səviyyəsindən 3500 metr yüksəklikdədir. Nərmin Məmmətli, İlkin Piranov, Space Qax.